Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu yakınlarda Wagner xüsusi hərbi şirkəti Ukraynada yaxşı nəticələr əldə etdi. Ən ciddi tapşırıqları yerinə yetirdi. Lakin intriqalar və düşünülməmiş qərarlar nəticəsində bu bölmə 1 iyul 2023-cü ildə fəaliyyətini dayandıracaqdır. Oxu24.com xəbər verir ki, bunu Wagner Muzlu Hərbi Təşkilatının sədri Yevgeni Prigojin deyib. Komandirlər Şurası toplandı və bu məlumatı döyüşçülərin diqqətinə çatdırdı. Heç kim Müdafiə Nazirliyi ilə müqavilə imzalamağa razı olmadı. Müdafiə Nazirliyinə keçməyə hazır olan döyüşçülər hərbi idarə ilə müqavilə imzalayıblar. Lakin bu minimum saydır. 1-2%. Heç bir aqressiya nümayiş etdirməməyimizə baxmayaraq raket hücumuna məruz qaldıq və bundan dərhal sonra helikopterlər işə düşdü. Wagner'in 30'a yaxın döyüşçüsü öldürüldü, deyə o qeyd etdi.